Qurbət. Qardaş, biz etiraz edirik ki, bu seçkilər Allahdan yoxlanılsın. Əgər haqqanla seçilibsə, Allah şinavan deyilsin. Olsun deputat. Bir 15 ildə gözləyir Rafali Söyünov ki, hava inşallah bizlə görüş olacaq. Biz sudan narazılıq eləyirik. Yerimizdən narazılıq eləyirik. Bir dəfə bizi ilə maraqlanmır. Kanalizasiyalarımız yox. Hətta o bizi ilə maraqlanmır ki, Muğan qəsəbə sakinləri kimlər nəsidir. Hacıqabul rayonu Muğan qəsəbəsinin sakinləri 9 fevralda keçirilmiş növbədən kənar parlament seçkilərində səs vermənin saxtalaşdırılmasına etiraz ediblər. Onlar bildirib ki, təkrarən seçilmiş deputat bundan öncəki deputatlıq müddətində onların heç bir problemini həll etməyib. Qəsəbədə su problemi olduğu kimi qalır. Biz bura yığışmağın məqsədimiz bu yaxınlarda 9 fevral bu ilin fevralında deputatlıqla əlaqədar orada keçirilən iclasla əlaqədar yığışmışıq. Seçkinlə əlaqədar. Bizim seçki qurularımız olurla qeyri-qanuni olaraq seçkilərdə müdaxilə olunur və bizim 15 il öncə bundan öncə deputatımız olmuş Rafal Hüseynov yenə də təkrarən deputatlığa namizət yoldur, amma biz onu tanımırıq. Biz 800 ev adından 6000 əhalisi olan Muğan Hacıqabul rayonu Muğan qəsəbə sakinləri adından danışırıq ki, bizə hələ o Rafalit biz bilmirik hardadır, kimdir, nəsidir, nəkədir, biz onu görməmişik. Bizim doyuncanı problemlərimiz var. Bir dəfə Rafal Hüseynov gəlib oyla maraqlanmıyor bu 15 il ərzində. Hətta indi 5 il bundan sonra da 2 gündür gəlib maraqlanacaq. Bizim su problemlərimiz yoxdur, yox səviyyədədir. Deməli, Muğan qəsəbəsinin, Hacıqabul rayonu Muğan qəsəbəsinin 80% sudan yanır. Bir dəfə gəlin maraqlanmayıb, yollarımız yox, məktəblərimiz bərpad altında, örüşlərimiz, heyvanlarımız, otlanıq sahələrimiz yox, hamısı əllərimiz alır. Hansı bir gündə Rafal Hüseynov gəlir, deyib ki, bəli, mən bu haqda ölçü götürəcəm. Bu 1000 əhalisi evi olan 800 haqqanası evi var Muğan qəsəbəsinin, 6000 də əhalisi var. Hansı bir adam deyə bilər ki, ola bilər onun bir 100 nəfər, 200 nəfəri səs verə bilər. Bəlkə də tanıyır Rafal Hüseynov. Amma 5000 Rafal Hüseynov tanımır ki, kimdir, nəsə çıxarır. Qardaş, biz etiraz edirik ki, bu seçkilər Allahdan yoxlanılsın. Əgər haqqanla seçilibsə, Allah şinavan deyilsin. Olsun deputat. Bir 15 ildə gözləyir Rafal Hüseynov ki, hava inşallah bizlə görüş olacaq. Biz sudan narazılıq eləyirik. Yerimizdən narazılıq eləyirik. Bir dəfə bizi ilə maraqlanmır. Kanalizasiyalarımız yox. Hətta o bizi ilə maraqlanmır ki, Muğan qəsəbə sakinləri kimlər nəsidir. Millət də onu tanımır. Demirəm ki, 6000 əhalisi var Muğan qəsəbəsinin. Onun ola bilsin ki, 100-ü tanıya bilər, 200-ü tanıya bilər Rafal Hüseynov. Qalanlar tanımır ki, o kimdir, nəsidir, nəkarı. Bəli, eşidirlər ki, Avropa Şurasında təmsil edir Azərbaycan. Çox gözəl. Ədəbiyyatşünasdır, musiqişünasdır, çox gözəl. Təmsil edir, yazdır, nə məndəsi kitabların müəllifidir. Çox gözəl, Allah şinavan deyilsin. Geçsin, yazsın da, cəmatın da probleminə baxsın da. Elə o deməkdir ki, seçildim, getdim, 5 ildən sonra bir də qayıdıb gələcəm. Sakinlər bildirib ki, qəsəbədə tibb məntəqəsi də heç ürək açan vəziyyətdə deyil. Tibbi məntəqə haqqında danışmaq istəyirəm. Bizim tibbimiz bu boyda kənddə, Gülqarda Gülxalı demişkən, bu kənddə nol dərəcəsindədir. 2 dənə balaca otaqlardır, çirkin otaqlar. Orada kimə baxılır, kimə baxılır, bilinmir kimə baxır. O üçün bu həkimlərdən də biz çox narazıyıq. Onun da gələk, deputat gəlir, ola ki, biz də deyək ona, elçimiz olar, nə bilim, kim ola ki, deyək biz ona. Kanalizasiyadan götürür, su qayıdır, təzədən o vurulur, antisanitariya suları çünki. Və biz bu şeydə yaşayırıq. Deputat seçilən adam bu tibbi məntəqə ilə də bir maraqlansın. Su ilə maraqlansın. Su ilə maraqlansın, yol ilə maraqlansın, kanalizasiya ilə maraqlansın. Bizim 2005-ci ildə torpaq islahatı olub, bizim pay torpaqlarımız var. Biz məşğulluq yoxdur bizdə. O kanalda mən işləmişəm, Axşurundan gəlir, 53 kilometr məsafəsi var düz Muğana. Hələ də gəlib çıxmır, 2008-də gəlib çıxmalı idi. Cəmaat da qalıb çörək üstündə özəm deyilə məşğulluq bir qəsəbədə. Qəsəbədə bir iş, məşğulluq yoxdur, bir fabrik, zavod yoxdur, işsizlik başa alıb gedir öz aramızdır. Olsa gedib əkərəm, bişərəm, heyvan qaramı saxlayaram da, bu da gəlir də, gəlir sayəsidir, ixracat deməkdir. Yoxdur. Mənim şikayətim bu. Mənim ödəm zadı, iki uşağım işləmir Allah. İki dənə uşağım bu zadı işləmir. İşsizlik haqqında bir adam, heç kim fikirləşmir ki, bu kənddə iş lazımdır. İşsizliyin qarşısını almaq lazımdır. Bunlar nə ilə dolanır, necə dolanır? Heç kim də bilir, hətta hardadır pay torpaqları. 105% bilər burada. Bilmirik hardadır pay torpağımız.
Bax belədir, vəziyyət bu yerdədir. Üç dəfə seçilib, Rafael Hüseynov, Allah şinavan deləsin. Hələ o maraqlanmış ki, bu Mığan cəmatının su nətərdir, vəziyyətli yolu nətərdir, məntəqəsi nətərdir. Olan örüş sahələri var ya yoxdur. O adam ancaq 15 ildə 3 dəfə gəlib, bu gəldiyi bu görüş 4 dəfədir. Belə 15 ildə 3 dəfə gələn adam, heç olmasa ildə 2 dəfə, 3 dəfə gəlib bu cəmatı problemi ilə də həll olunsun da. Bizim su problemlərimiz həll olunsun da. Mən bunu öz adımdan, yox, bütün bir daha təkrar edirəm. Mığan qəsəbə sakinləri adından, 1000 evi olan Mığan sakinləri adından, 6000-dən yuxarı olan əhalisi Mığan Hacı Qabrun, Mığan qəsəbə sakinləri adından ki, biz yanır ususundan, Rafael Hüseynova dönə-dönə müraciət eləmişik, məktublar yazmışıq, hamısı boş yerə yazılıb, boş yerə də vədələr verilib. Cavabı görməmişik. Onu görür ki, əgər haqqanlası seçilibsə, olsun deputat. Əgər haqqanlası seçilmir ki, amma biz buna əminik ki, o tanımayan bir adama kimsə verə bilər. Üçeyli Məşhurluq İdarəsindən. Orada iki dənə inək veriblər. O inəkləri 7 aydır biz saxlayırıq. O inəkləri biz saxlayırıq. Bir qarı, bir mən pensiyamızı yedizdiririk ona. O uşaq, 2 dənə uşağı var. 4 başdı mənim oğlum. İşləmir, 2 inək veriblər. İndi bilmirik, onları qarmit eləyək, yedizdirək. Ya bu inəkləri yedizdirək. Bu inəklər də Baytarlıq İdarəsindən gəlib yoxlamırlar ki, müraciətimizə baxmayaraq, gəlib yoxlamırlar ki, bunlar xeyir verir mi bu uşağa? Bu ailəyə xeyir verir mi? Xeyir vermir. Naburut biz qocaların da pulun yeri oynayıq. Bu layihəni kim hazırlayıb? Bu layihəni kim hazırlayıb? Biz fikirləşib mi o zaman ailəni, uşaqları fikirləşib mi? Məşğulluq İdarəsinin rəisi də deyirəm ki, bu xeyir vermir. Bunu gəlsin Baytarlıq İdarəsi, gəlsin bura, yoxlasın. Əgərlər bu şey bala verə bilmirsə, xəstədirsə, bunu şeylə başqasın alınsın, qu verilsin yerinə. Buna da icazə vermirlər. Bəs necə olsun bu?